Heç xəyalıma gəlmir ki, mən təndirdə işləyərəm, çörək bişirərəm əhaliyə, cəmaatə, çörək bişirib verər o. Yaxşı ailə olsa, yaxşı ailə seçərdim. Yəni, indi yox. Yəni, indi mənə aid deyil. Amma yəni, vaxtı ilə olsa, elə, yəni, bu həyatı o vaxtı yaşasaydım, o ailə seçərdim. Yaxşı ailə. İş olmayardı, ailə olardı. Həmişə deyirlər ki, yəni, bəhsdə çox işləmişsən, nə qədər bizə işləyib baxacaqsan sən, çıx da, biraz da biz sağa baxaq. Oğlum deyir, ha, amma mən onu təhnətə qoyum. Atası da yoxdur burada, onun atası. Yaşı var, mənə 44 yaşım var, ondan 12 yaş böyüyəm. 24, 26, 28 nəfər var.